Yeni növ koronavirus infeksiyası ilə mübarizə tədbirlərində iştirak edən tibb işçilərinin əmək haqlarının müddətli əlavənin müəyyən edilməsi barədə qərara dəyişiklik edilib. Son xəbər azın verdiyi məlumata görə bununla bağlı Azərbaycanın baş naziri Əli Əsədov müvafiq qərar imzalayıb. Əli Əsədovun imzaladığı qərara görə COVID-19-la mübarizə tədbirlərində iştirak edən tibb işçilərinin əmək haqlarına verilən əlavənin müddəti noyabr ayının 1-inə qədər uzadılıb. Qərar imzalandığı gündən qüvvəyə minir. Qeyd edək ki, sözü gedən əvvəlki müddət sentyabr ayının 1-də başa çatmışdı.